Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtıdır. Sizinlə mənəm Kamil Eldaroğlu. Real intervyuda bu dəfə biz Xudafərin körpüsünün tarixi siyasi aspektlərini müzakirə edəcəyik. Studiyamızın qonaqları isə Energetika Nazirinin müavini Elnur Sultanov və Meydara Səhvə Su Təsərrüfat Asosiasiyasının Cəmiyyətinin sədri müavini Zakir Quliyevdir. Xoş gördük hər birinizi. Salam. Təşəkkür edirəm və rəşadətli ordumuz tərəfindən Azərbaycanın işğal altında olan ərazilərinin azad olunması davam edir və belə bir tarixi anda bir tarixi mühüm strateji bir məsələni müzakirə edəcəyik. İlk olaraq Elnur müəllim, istərdim sizinlə başlayaq. Ümumilikdə Xudafərin hidroqovşağının və su elektrik stansiyasının sosial iqtisadi əhəmiyyəti ilə bağlı ilk olaraq məlumatları verəsiz. Çox sağ olun Kamil müəllim. Bu birinci qeyd edeyim ki, bu əlbəttə ki Azərbaycan torpağının hər qarışı əzizdir, amma müəyyən tarixi səbəblərə görə bəzi hissələr xüsusi önəmə sahibdir və eyni zamanda müzəffər Azərbaycan ordusunun azad etdiyi torpaqlar həm də Azərbaycanın maddi aktivlərinin bərpa olunması mənasına gəlir və bu Xudafərin ətrafındakı ərazilər həm tarixi əhəmiyyətinə görə, həm maddi aktivlər nöqteyi nəzərindən çox əhəmiyyətli bir deməli ərazilərdir. Burada həm Xudafərin, həm Qız Qalası qeyd elədiyiniz kimi hidroqovşaqlar və su elektrik stansiyaları var. Mənə elə gəlir ki, onun su aspekti haqqında hörmətli Zakir müəllim çox daha ətraflı məlumat verə bilər. Amma birinci növbədə qeyd edeyim ki, burada 140 megavatlıq bir stansiyanın qurulması planlaşdırılır. Burada daha əhəmiyyətli məqam və su ehtiyatları haqqında dediyim kimi qeyd ediləcək. Amma daha əhəmiyyətli məqam bundan ibarət idi ki, biz bu proseslərin getməsinə baxmayaraq orada nəzarət funksiyamızı itirmişdik. Çünki bilirsiniz ki, SSR dönəmində başladı olan onun tikintisi müstəqillikdən sonra Azərbaycan mühəndisləri və şirkətləri tərəfindən davam etdirildi. Amma 93-cü ildə işğaldan sonra oradan çəkildik hər mənada. Və oradakı hətta bilirsiniz ki, tikinti texnikasının bir hissəsi erməni işğalçıların əlinə keçdi və s. Ondan sonra İranın davam etdiyi bu tikinti və çox milyonluq tikinti də bizim nəzarət funksiyamız istər istəməz obyektiv səbəblərindən məhdudlaşmışdı və bizim o qabiliyyətimizi geri əldə eləməyimiz, yenidən bərpa eləməyimiz doğrudan da bu prosesin sürətlənməsində indi daha sonra da yəqin ki suallarınıza cavab verərkən açıqlayacağım kimi Təbii. Bütün mənada, bir çox mənada, bir çox çalarlarla bizim işimizi çox daha asanlaşdırdı. Amma ilkin mənada onu dediyim kimi elektrik enerjisi ehtiyatlar belə kifayət qədər böyükdür bu stansiyalar. Təşəkkür edirəm. Zakir müəllim, bu arada sizi də təbrik edirəm. Qlobal istiləşmə dönəmində sudan müəyyən mənada əziyyət çəkirdik, su çatışmazlığı vardı. Artıq şanlı ordumuz bizi, belə deyək, suya da qovuşdurub. Bu hidroqovşağın fəaliyyəti ilə bağlı hansı istiqamətlərdə istifadə edəcəyik? Çox sağ olun Kamil müəllim. Mən də ilk öncə bütün xalqımızı, Azərbaycanın Ali Başkomandanı, cənab möhtərəm İlham Əliyevi, bütünlüklə Azərbaycan su istifadəçilərinin, eyni zamanda aqrar sektorda çalışan bizim əhalimizin hər birini təbrik edirəm bu münasibətlə. Təbii ki, bu Azərbaycanın çox müsbət, təbii ki, əldə elədiyi uğurlardır. Su təsərrüfat sistemində bilirsiniz ki, Araz ümumiyyətlə su təsərrüfatının istifadəsi üzrə Azərbaycanda Araz çayının su və energetika ehtiyatları üzrə daim fəaliyyət göstərən bir komissiyası mövcuddur ki, həmin komissiya əsasən Naxçıvan su anbarında toplanan suların bölüşdürülməsini həyata keçirirdi. Amma SSR dönəmində başlayan Xudafərin su anbarının tikintisi təsəvvür eləyək ki, əvvəla bunun ilk layihələndirmə məsələsi, müqavilə məsələsi və ya Elnur müəllim də qeyd elədiyi kimi SSR dövrünə düşür 77-ci ildən üzbəri başlayıbdı. Amma ilk olaraq 88-ci ildə bunun layihəsi tam başa çatdı. Sonradan layihənin ümumilikdə başa çatması nəticəsində müəyyən dediyimiz kimi Xudafərin əsasən körpüsünün digər orada tarixi abidələrin qorunması üçün da layihədə dəyişikliklər həyata keçirildi və 91-ci ildə layihə tam artıq tikinti üçün təhvil verildi. Məlum hadisə, təbii ki, Elnur müəllim dedi ki, tikinti 93-cü ildən dayandı və 1994-cü ildə ulu öndərimiz Heydər Əliyev cənablarının memorandum imzalandı İran tərəfindən ki, bu tikintinin davam etdirilməsi bu günləri vacibdir. Və həmin tikinti davam etdirildi bu günləri. Mən bir məsələni qeyd etmək istərdim ki, Xudafərin su anbarında 2009-cu ildə tikinti demək olar ki,
yekunlaşmaq üzrədir. Bir neçə deyək ki, məsələlər orada qalıbdı. Və 2009-cu ildən Xudafərin su anbarında suyun toplanmasına başlanıldı. İran-Azərbaycan, biz çox demək bu məsələ ilə bağlı İran tərəfinə müraciət etdik ki, bu, bütün bu suyun bölüşdürülməsində artıq tranzit olaraq Arazdan, Naxçıvandan gələn su birbaşa bizim Mirmuğan hidrovşağına daxil olmadığı üçün biz həmin suyu artıq toplanır Xudafərin su anbarında və su anbarında istifadə üçün bizə şərait yaradılsın. Amma təbii ki, İran tərəfi işğal altında ərazidə orada müəyyən təhlükəsizlik baxımından bizim iştirakimizi təmin edə bilmədi və bu günləri biz çox böyük qürurla, çox böyük həvəslə artıq öz torpaqlarımızdan Azərbaycan tərəfindən biz həmin ərazilərə getmək hüququ qazanmışıq. Və təbii ki, bu hüququ bizə qazandıran bizim Ali Başkomandanımıza, möhtərəm Cənab Prezidentimizə öz təşəkkür minnətdarlığımızı bildiririk. Xudafərin su anbarının ümumilikdə su tutumu 1 milyard 612 milyon kub metr olacaqdır. Naxçıvanda yerləşən su anbarı 1 milyard 254 milyon idi. Bu anbarlar İran və Azərbaycanla müştərək formada istifadə olunur, həmin sular. Və təbii ki, bizim bunun tikintisi nəticəsində 252 min hektar suvarılan torpaqlarımızın su təminatının yaxşılaşdırmasına gətirib çıxarır. Və eyni zamanda Qarabağ ərazisində 8 min hektar yeni suvarılan torpaqların istifadəyə verilməsinə gətirib çıxaracaqdır. Təşəkkür edirəm. Bu isə deməkdir ki, bizim məhsullarlığımız daha da inkişaf eləyəcək, eyni zamanda bu istiqamətdə də tövbə verəcək. Elnur müəllim, bir məsələyə toxunmaq istərdim. Zakir müəllimlə də söhbətimizi davam edəcəyik. Bilirsiniz, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən Xudafərin su elektrik stansiyasının stansiyası ilə əlaqədar, yəni Prezidentin uzaqgörənliyi nəticəsində İranla bu barədə bir sənəd də imzalanmışdı. İstərdim, bax, biraz da həmin dövrə qayıdaq. Çünki həmin imzalanan sənəd, bax, bu günlər üçün nəzərdə tutulurdu. Əlbəttə, Kamil müəllim, Zakir müəllim də qeyd elədi. Burada problem nədən ibarətdir? Azərbaycan işğaldan sonra bizim orada nəzarət funksiyamız zəiflədi. Bizim tikinti şirkətləri ərazidən çıxdı əlbəttə və bütün hadisələr İran İslam Respublikası tərəfində qaldı və onlar tərəfindən davam etdirildi. Ancaq davam etdirmək İran Respublikası, əlbəttə ki, İranla çox gözəl münasibətlərimiz var, amma eyni zamanda nəzarətin zəifləməsi işğal səbəbi ilə istər-istəməz müəyyən çətinliklərlə nəticələnirdi. Ona görə 94-cü ildə bir memorandum imzalanır Ulu Öndərin rəhbərliyi ilə və 2016-cı ildə Prezident İlham Əliyevin uzaq görənliyi ilə bir müqavilə imzalandı və o müqavilə bütün hallarda işğal hadisəsinə baxmayaraq bütün proseslərin Azərbaycan marağında olmasını təmin etmək nöqtəyi nəzərindən yekun nöqtəni qoydu. Yəni, heç bir şəkildə, çünki nəzarətin olmaması hər zaman sizi daha zəif mövqeyə qoyur. Çünki oradakı resurslardan istifadə məsələsində əlbəttə ki, tam nəzarəti həyata keçirə bilmirsiniz. Amma bu müqavilə bir şəkildə həm su ehtiyatlarının, həm elektrik enerjisi ehtiyatlarının üçüncü tərəfinin heç bir şəkildə istifadə etməməsini və dəfələrlə Azərbaycan suverenliyi çərçivəsində işğal altında olmasına baxmayaraq həllini nəzərdə tutuldu və işimizi çox-çox asanlaşdırırdı. Əlbəttə ki, yenə də cənab prezidentin son addımı və şanlı Azərbaycan əskərinin onun əmri ilə azad etməsi ilə ümumiyyətlə bütün hadisələr asanlaşdı. Amma bir mənada bu günə qədər işğaldan azad olmağa qədər o ərazilərin yenə də Azərbaycan dövlətinin suveren əraziləri olaraq bildirilməsinin təminatı 94-cü ildəki memorandum və 2016-cı ildəki həmin müqavilə idi. Və mən sizə bir şey deyim ki, bizim burada həm şirkətlərimiz iştirak edə bilmirdi, həm burada bir neçə 100 milyon dollarlıq vəsaitin yatırılmasından gedir. İndi əlbəttə ki, biz onu qiymətləndirmə aparırıq ki, İran tərəfi ilə müəyyən borçların həll edilməsi məsələsinə baxaq. Amma yenə də bizim öz tərəfimizə baxa bilməməyimiz tikintiyə qiymət vermə məsələsində də çox böyük problemlər yaradırdı. Və hətta mən dünən Zakir müəllimlə söhbət edirdim ki, biz istər-istəməz fikirləşib belə bir strategiya ortaya qoymuşduq ki, tamam, burada texniki məsələlər var, burada iqtisadi məsələlər var, qiymətləndirmə məsələsi, amma ən ümdə məsələ Azərbaycan üçün bu proyektdən, layihədən istifadə edib öz torpaqlarımıza qədəm qoymaq idi. Çünki o zaman əlbəttə ki, torpaqların işğaldan azad olması ancaq xəyallarımızda var idi. Və biz deyirdik ki, texniki məsələlərdə qarşı tərəfə güzəştə gedək, iqtisadi məsələlərdə güzəştə gedək ki, Azərbaycan mühəndisi Azərbaycan torpaqlarına daxil olsun bu proyektin çətiri altında. Və indi bütün o strategiyamız alt-üst oldu və xoş mənada alt-üst oldu. Bu o deməkdir ki, artıq biz nə iqtisadi, nə texniki mənada bütün gücümüzü bu dəfə Azərbaycanın milli maraqları doğrultusunda və başqa bir məqsədə xidmət etmədən ki, o məqsəd artıq həyata keçirilirdi, sırf
texniki və iqtisadi məsələləri, necə deyirlər, bürokratik mənada bizə verilən məsələlərlə məşğul olmağa fürsət yaradıldı və bu inanılmaz dərəcədə bizim işimizi asanlaşdırır. Həm nəzarət məsələsinə görə, həm də artıq torpaqlara qədəm qoyma məsələsinin əskərlərimiz və Ali Baş Komandanlarımız tərəfindən həll edildiyinə görə. Təşəkkür edirəm. Zakir müəllim, ümumilikdə biz az öncə siz də bir maraqlı məqamlara toxundunuz, xüsusilə də suvarma ilə bağlı. Eyni zamanda Xudafərin hidroqovşağının su tutumu ilə bağlı məsələlərə toxundunuz. Belə başa düşürəm ki, biz artıq bu hidroqovşağı artıq istifadəyə verəndən sonra tam şəkildə artıq subartezan quyularından biraz bu ərazilərdə qazma işlərini dayandıracağıq, nasoslardan istifadə edəcəyik. Suyumuz artıq boldu. Çox sağ olun bir daha Şahım. Məsələn, mən qeyd etmək istərdim ki, bizim subartizan quyuları əsas düşür Suqovşan su anbarının altına. Aha. Amma Araz Xudafərin su anbarı altında bizdə bəli var bu məsələlər. Məsələn, deyək ki, Cəlilabad rayonunda müəyyən, deyək ki, Füzuli rayonunun ərazisində, Beyləqan rayonunun ərazisində var. Bu ərazilərdə bizim subartizan quyularına tələbatımız təbii ki, azalacaqdır. Amma Arazın ümumilikdə, Xudafərin su anbarının ümumilikdə və bizə verəcəyi bir haqqı dediyim kimi 252 min hektar torpaqların su təminatı. Biz bilirsiniz ki, son illər Araz çayında altında olan əkin sahələrində həməşə suyun çatışmamazlığından çox əziyyət çəkibdir torpaq istifadəçiləri. Amma indi bu vəziyyətin tamamilə Azərbaycan deyək ki, öz hüquqlarını bərpa eləyib, öz tərəfimizdən biz Cəbrayıl rayon ərazisindən Xudafərin su anbarına daxil olmamız bizə bu sahədə tamamilə düzgün, çox rahat formada işlərimizi təmin eləməyə imkan yaradacaqdır. Bizim 2016-cı ildə Cənab Prezidentimiz tərəfindən imzalanmış sazişə uyğun olaraq orada bir bənddə var ki, biz Araz su anbarının demək eyni zamanda Xudafərin su anbarının uzlaşdırıb bir komissiya altında onun iş fəaliyyətini bərpa eləmək məsələsi qoyulubdur. Elnur müəllim də bu texniki komissiyanın sədridir və bu komissiyada bu işlər baxılır. Mən sizə qeyd etmək istərdim ki, doğrudan da texniki komissiyanın vəzifələri çox idi. Amma bu torpaqların alınması nəticəsində bizim Azərbaycan tərəfinin işi çox sadələşdi. Bu məsələlərdə bütünlüklə demək olar ki, o məsələlərin həllində inşallah Azərbaycan tərəfi bu sahədə çox böyük uğurlar əldə edəcəkdir. Təşəkkür edirəm. Elnur müəllim, az öncə vurğuladığınız ərazilərimizin işğal altında olması və orada qiymətləndirmə işlərini həyata keçirə bilməməyimiz bizdə də müəyyən müvafiq problemlərin yaranmasına gətirib çıxarırdı və dolayısıyla biz belə deyək, bir az da uzaq məsafəni qət etmək məcburiyyətində idik. Amma indi ərazilər işğaldan azad olundu, bizdədir və həmin kadrlar arxamızdadır. Burada belə deyək, işlərin daha da intensivləşməsi, eyni zamanda yeni qrafiklərin hazırlanması, orada qiymətləndirilmənin aparılması hansı istiqamətdə həyata keçiriləcək, necə tənzimlənəcək? Əlbəttə, bu çox kifayət qədər həssas mövzudur və Zakir müəllim də qeyd elədi. Biz Azərbaycanda Mingəçevir və Şəmkir su anbarından sonra üçüncü ən böyük su anbarından danışırıq burada. Bəli. Və artıq və ən böyük məsələlərdən biri də orada olan elektrik enerjisinin bayaq bəhs elədiyi ki, Azərbaycan ərazisi ilə Azərbaycana keçirilməsi çox çətinləşirdi. Düzdür, saziş həqiqətən də çox açıq şəkildə qeyd edirdi ki, bu üçüncü tərəf iştirak istifadə edə bilməz. Ya İrana ixrac edilə bilər və ya İran üzərindən Azərbaycana aparıla bilər. Amma bunun inanılmaz texnik və ticari problemlər ortaya çıxardırdı və qiymət sövdələşməsi nöqtəyi nəzərindən bizi daha zəif məqama qoyurdu. Bütün bunlar əlbəttə ki, bu qeyri-mümkün qılmırdı, amma məhdudiyyətlər yaradırdı və işimizi çətinləşdirirdi. Və sizin qeyd elədiyiniz kimi, uzaqdan baxmaq, daha çox məsafə qət eləməyin yanında bunun mənəvi ağırlığı da çox böyük idi. Yəni, Zakir müəllimin qeyd elədiyi kimi, biz hər zaman başqa bir ölkənin ərazisindən öz ərazimizə baxırdıq, o ərazinin necə vəziyyətdə olduğunusa Hiroşimaya oxşayan ərazilərə baxırdıq. Bunun mənəvi dəyər bir tərəfə, amma bütün hallarda inanılmaz texniki mənada dəyərləndirmə nöqtəyi nəzərindən bütün işlərimiz daha məhdudiyyətlər ortadan qalxdı, belə deyim. Və bu məhdudiyyətlərin ortadan qalxması da hesablamaları həm sürətləndirəcək, həm də burada bilirsiniz ki, tikintilər tamamlanmayıb və Azərbaycan şirkətlərinin yenidən bu prosesdə yer alması üçün bir zəmin yaradacaq. Bu da çox-çox əhəmiyyətli bir mövzudur. Zakir müəllim, ümumilikdə bax, bu Xudafərin hidroqovşağından olan sudan istifadə üçün hansısa bir tərəfinizdən proqramların hazırlanması, layihələrin hazırlanması, təkliflərin verilməsi nəzərdə tutulurmu?
Demek ümumiyyətlə Xudafərin Sulanbarın layihələndirəndə, layihələndirmədə demek hansı rayonların su əhəmiyyətli dərəcədə yaxşılaşdırılması orada qeyd olunur. Ümumilikdə bizim Füzuli, Ağcabədi, Beyləqan rayonları, eyni zamanda Sabirabad rayonu, İmişli rayonu, Biləsuvar rayonu, Cəlləbad rayonu, Saatlı rayonlarının su təminatını yaxşılaşdırılması su təminatının yaxşılaşdırılması məsələsi bizim layihədə nəzərdə tutulur və təbii ki biz bundan başqa Xudafərin su anbarının etibarlı su təminatı kimi bu günləri istifadə edə biləcək. Biz bilirik ki dünyada baş verən qlobal iqlim dəyişikliyi nəticəsində indi su çatışmamazlığı ölkəmizdə də qeyd olunur və bu su anbarın istifadəyə verilməsi Araz üstündən su, bayağı adları çəkdik kimi rayonların su təminatında su problemlərinin aradan qalxması demək olacaqdır. Burada bir haşiyə çıxmış Kamil. Bilirsiniz ki, Azərbaycanda su qıtlığı daha çox Kür çayında müşahidə olunur, nəinki Araz çayında. Və Zakir müəllimlə hər zaman söhbətlərimizdə qeyd edirdik ki, Araz çayındakı bu daha böyük imkanlara baxmayaraq, ambar potensialının azlığı hər zaman çox narahatlıq yaradırdı ki, su axır gedir Xəzərə, ancaq ambar olsaydı bundan daha... Xoş, yaxşı şəkildə istifadə oluna bilərdi. Bir mənədə o problem hər tərəfli şəkildə həll olmaq istiqamətində irəliyir. Bir məqama da toxunmaq istəyirəm. Az öncə biz vurguladıq ölkə prezidentinin İran tərəfi ilə sənədlərin imzalanması və burada əsasən İranın Azərbaycanın ərazi bütövlüyü və suverenlik məsələsinə də belə deyək, diqqət göstərməsi də öz əksini tapırdı. Kamil, o sazişi mən bütün beynəlxalq münasibətlər və siyasət oxuyan tələbələrimə tövsiyə edirəm ki, onu nəzərdən keçirsinlər. Əlbəttə ki, cənab prezidentin vizyonu ilə imzalanmış bir sənəddir. Cənab prezidentin imzası orada yoxdur. Hörmətli Şahin müəllimin imzası ilə daha sonra parlament tərəfindən təsdiq olundu. Bu müqaviləni mən dəfələrlə oxumuşam və bir müqavilə daha gözəl yazıla bilməzdi. Bu yaxın, cənab prezidentin səhv eləmirəmsə iki gün əvvəl bir çıxışı oldu ki, dedi ki, biz bu illər boyunca hüquqi çərçivə hazırlayırdıq. Bugünkü əks hücumumuz üçün və o hüquqi çərçivənin kərpiçlərindən biri də məhz 2016-da imzalanan həmin müqavilə idi. Çünki o müqaviləni açanda siz bir su qovşağının və ya su elektrik stansiyasının haqqında olan müqavilədən ziyadə sanki Azərbaycanın Birləşmiş Millətlərin Təhlükəsizlik Şurasının qətnaməsinə baxırsınız. Yəni, bütün müqavilə Azərbaycanın torpaq bütünlüyündən, suverenliyindən başlayır və onun altında İran İslam Respublikasının imzası var. Yəni, baxanda sənədə ilkin təəssürat budur ki, bu təhlükəsizlik müqaviləsidir. Əslində, bu deməli, iqtisadi bir müqavilədir. Yəni, Azərbaycan iqtisadi müqavilələrin içinə belə ən ümdə məqsədi olan, ən ümdə amalı olan Azərbaycan torpaqlarının toxunulmazlığını və suverenliyini qoymuşdu və bir mənada bugün də, hüquqi mənada bizim indiki əks hücumumuzu asanlaşdıran sənədlərin içində mənə elə gəlir ki, həmin 2016 müqaviləsini də saymaq mümkündür. Təşəkkür edirəm hər birinizə və əsas olan odur ki, ordumuz tərəfindən əks hücum tədbirləri uğurla davam etdirir. Eyni zamanda Xudafərin kimi digər ərazilərimizdə bizdə olacaq. Biz buna əminik, ordumuza güvənirik və bunun bariz nümunəsi elə Xudafərin haqqında bugün bizim studiyada apardığımız müzakirədir. Bir daha sizə təşəkkür edirəm. Studiyamıza qonaq oldunuz. Qeyd edeyim ki, biz real intervyuda Xudafərin körpüsünün tarixi siyasi aspektlərini müzakirə elədik. Qonaqlarımız isə Energetika Nazirinin Mavini Elnur Sultanov və Medarə Səvəzlə Sərfatı Açıq Səhmdar Cəmiyyətinin sədri Mavini Zakir Quliyev idi. Bizdən hələlik bu qədər, sizə real izləməyə davam edin.